mən Almaniya. Amma ilk oyundan sonra məğlub oldular. Ola bilər də, indi futboldur, bilmək olmur axı. Hər şey ola bilər. O oyun bir şey. Sürpriz komandalardan siz hansı olar sürpriz komanda? Sürpriz komanda məsələn İsveçrə ola bilər. İsveçrə ola bilər. Bilmiyorum hansı. Meksika necə? Meksika da biraz oxşuyur sürpriz komandaya. Hələ ilk gedişdən. Heyətinə görə güclü Belçika. Amma mən istəyərdim ki, Argentina çempion olsun. Messiyə görə yox, sırf Argentina komandasının özünə görə. Çünki çox çalışqan bir komandadır və məncə layiqdir də ən azından ikinci dəfə olmağa. Bir dəfə olublar deyəsən səhvlər. Əvvələn futbola vaxt olanda mən biraz müəllim, ali məktəb müəllimiyəm. Hə, oturub cizməqara eləyirik, kağız yazırıq, mən kitab yazırıq və s. Amma bu iki sualın birincisi odur ki, o dəliqanlı cavanlar ki oturur, sport yaxşı şeydir. Bəzi futbola belə barət edir. Bəziləri dənizdə üzməyə, o bir şey boksa, bilməm nəyə. Hə, mən də yaxşı üzürəm. Üzürəm nə qədər, dənizdə 1 saat 40 dəqiqə üzüb gedirəm. Ha, belə. İndi biraz yaşım biraz çoxdur, o qədər də risk eləmirəm, o qədər üzməyə. Açığın naşaq birincisi futbola baxa bilmirəm, işdə oluram. Həqiqə baxa bilmirəm. Belə özüm də açığın naşaq nə mesajlar keçirəm, ancaq Almanya. Biz deyək, xalı tirdik, heç nə olmaz. Deməli, bildiyimiz ki, 2014-də dünya çempionatından sonra 2018-də Rusiyada təşkil olundu çempionat. Bu çempionatda əvvəl bəziləri gözləyə bilər ki, aşkar favoritlər, məsələn, Braziliya, Almaniya, bu favoritlər olsun, Argentina. Amma son çıxışlar, ilk qrup mərhələsinin görüşlərində gördük ki, bu aşkar favoritlər əslində elə də güclə deyirlər. Bu, onların öz ilk əvvəlki oyunlarından da asıl ola bilərdi, hələ tam adaptasiya olmaya bilər. Favorit mən Manchester United-i görürəm. Bəs başqa hansı, sizcə hansı komandalar çempion ola bilər? Real Madrid də ola bilər, amma mən Manchester United-in həvəskarıyam. Gün vurur mənə. Başdan deyim də, sual verin. Gün vurur mənə ona görə, bir dənə olar belədir. Aha. Şefkan çox daifdir, Şefkan ilə durmuyor. Dünya çempionatda favori kimi görürəm. Məncə dünya çempionatında nə qədər heyətləri güclü olan bir çox komandalar olsa da, misal üçün Belçikanı misal çəkmiyorlar, yəni ki, bir çox adam Belçikanın heyətinin nə qədər güclü olduğunu bilir. Amma komanda oyunu olaraq və keçmiş turnirlərdəki təcrübələri nəzərə alaraq mən İspaniyanı favori kimi görürəm. Braziliyadakı ümidlərimi yenə doğrultmur. Həmişə Braziliya istəmişəm çempion olsun. Fenomen Ronaldo'nun vaxtında. Ronaldo'nun vaxtında. Ronaldo bu el arasında Ronaldo. Ronaldo'nun vaxtında. Belə bu qədər. Dünya çempionatında axır zamanını, son zamanlar demək olar ki, vaxt eləyə bilməmişəm səhhətimlə əlaqədar. Amma həmişə baxmışam. Həmişə baxmışam. Yəni futboldan tam olaraq başınız çıxır da belə ki. Tam 100% deyə bilmərəm. Xanım olmalı, hə, başım çıxır. Bəli. Görürəm, futbolda başı çıxır. Səncə o qədər pul yatırılır. Niyə inkişaf eləmir? Mən deyim ki, niyə inkişaf eləmir? Azərbaycanda belə deyək ki, futbola yazılmaq üçün müəyyən qədər öz yazılan adamın özündə şəxsi vəsaiti olmalıdır ki, futbolda inkişaf eləmək üçün. O, digər İspaniya təşəbbürlü ölkələrdə onların öz agentləri düşür, şəhər-şəhər, kənd-kənd uşaqları yığılır, öz xüsusi məktəblərində inkişaf elətdirlər. Amma lakin Azərbaycanda biz bunu görmürük. Azərbaycan futbolu bu cür inkişaf etməyi yoxdur. Amma özüm İngiltərə, tuturam İngiltərə çempion olmanı istəyərdim. Amma həqiqətlərdən qaçmaq olmaz.